Prezident İlham Əliyev Bakı şəhərinin Qara Dağ rayonu ərazisində avtomobil yollarının əsaslı təmirilə bağlı sərəncamı imzalayıb. Sərəncam əsasən Bakı şəhərinin Qara Dağ rayonu ərazisində avtomobil yollarının əsaslı təmir məqsədi ilə Azərbaycan Respublikası Prezidentinin 2023-cü il 23 yanvar tarixli 3720 nömrəli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsaitin bölpcsünün 1.31.25-ci yarım bəndində göstərilmiş məbləğin 400 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Maliyyə Nazirliyinə bu sərəncamda göstərilən məbləğdə maliyyələşməni təmin etmək, Nazirlər Kabinetinə isə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.